Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışına baxırsınız. Bugünkü qonağımız təhsil məsələləri üzrə ekspert, tələbə qəbulu üzrə Dövlət Komissiyasının keçmiş sədri Vurğun Əyübdür. Vurğun müəllim, xoş gəlmisiniz studiyamıza. Salam edirəm sizi. Vurğun müəllim, biz bu tələbə qəbulu üzrə Dövlət Komissiyasının ləğvi və Dövlət İmtahan Komissiyasının Dövlət İmtahan Mərkəzinin yaradılması barəsində danışacağıq. Görəsən, bu qurumlarının ad dəyişikliyi diqqət çəkəcək, yoxsa ümumiyyətlə fəaliyyətlərində də hər hansı bir dəyişiklik olacaq və gözləntilər nədən ibarətdir? Vurğun bəy, elə bundan başlayaq. Tələbə qəbulu üzrə Dövlət Komissiyası ləğv olundu və onun yerinə Dövlət İmtahan Mərkəzi Publik Hüquqi Şəxs kimi yaradıldı. Nə deməkdir? Gözləntiniz nədir? Buyurun. Doğrusu, mən ilk olaraq dünən yoxsa gün axşam bu fərman haqqında işlədərkən ilk reaksiyamı verdim. Onu deyim ki, ictimai rəydə mənə həm sevindirən bir cəhət var. İnsanlar çox həssaslıqla yanaşırlar bu məsələyə. Amma eyni zamanda gördüm ki, çoxları heç fərmanı oxumayıb. Sadəcə olaraq başlığı görən kimi narazıçılıq keçirməyə başlayıblar ki, tələbə qəbulu üzrə Dövlət Komissiyası ləğv olundusa, deməli, imtahan sistemi də dəyişəcək. Bunlar, əvvəla deyim ki, fərqli bir şeylərdir. Mən elə ilk reaksiyada bildirdim ki, tələbə qəbulu üzrə Dövlət Komissiyasının sadəcə olaraq adı dəyişdirilib. Yəni, işinin məzmununla adı uyğunlaşdırılıb. Bu, qurumun ümumiyyətlə ləğv edilməsi demək deyil. Sadəcə olaraq iki qurum birləşdirildiyi üçün təbii ki, onlar ləğv olunur və əmlakları yeni yaradılan quruma verilir. Onu deyim ki, bu təzə bir ideyə deyil. 1992-ci ildə Tələbə Qəbulu üzrə Dövlət Komissiyası yaradılarkən, bizim nəzərimizdə həm də gələcəkdə dövlət qulluğuna qəbul olunacaq insanların bilik səviyyəsini yoxlamaq qarşımızda bir məqsəd olaraq dayanırdı. Amma sadəcə olaraq o zaman bizim texniki imkanlarımız yox dərəcəsində idi. Ona görə də bu qədər çox işi görmək imkanında deyildik. Sadəcə olaraq biz ali məktəblərə və orta ixtisas məktəblərinə qəbulu üzərimizə götürdük. Ona görə də mən bu qurumun tələbə qəbulu üzrə Dövlət Komissiyası adlanmasını etiraz eləmədim. Amma biz əsasnamədə bu məsələni nəzərdə tutmuşduq. Maraqlananlar o zaman ki, əsasnaməni qaldırıb baxa bilərlər. Biz düşünürdük ki, texniki imkanlarımız çoxaldıqdan sonra, təcrübə topladıqdan sonra yalnızca tələbə qəbulundan məşğul olmayaq, həm də attestasiyaların keçirilməsi, dövlət qulluğunda çalışacaq insanların bilik səviyyəsinin yoxlanılması üçün imtahanlar keçirilməsi, monitorikların aparılması, bu kimi məsələlər nəzərdə tutulmuşdur. Bu baxımdan bu yeni bir məsələ deyil. İndiki qurum da, bilirsiniz ki, direktorlar şurası yaradılıb. Onu deyim ki, bu da yeni bir ideyə deyil. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının, səhv eləmirəmsə, yadımda əgər rəqəmi səhv salmıramsə, 7 nəfərdən ibarət komissiya üzvü var idi. Və qərarlar komissiya tərəfindən qəbul olunurdu, sədr və aparatı tərəfindən də icra olunurdu. Mübahisəli məsələlərdə mütləq komissiyanın qərarı və rəyi əsas götürülürdü. Bu baxımdan da, yəni biz o zaman idarə etmədə demokratizmi və kollegiallığı qorumaq üçün belə bir komissiya yaratmışdıq. Bu baxımdan da bu yeni bir ideya deyil. Dəyişiklik direktorlar şurası təyin olundu və direktorlar şurasının sədri də Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının sədri Məleykə Abbaszadə təyin olundu. Bu təyinatı münasibətiniz necədir? Təyinatı hər halda biz vermirik və bizim fikirlərimizi də nəzərə alan yoxdur. Təyin edən adamlar hansı parametrləri götürürlər, nəyə əsas götürürlər, onların işidir. Amma Məleykə xanımın işində müəyyən qüsurlarla bərabər hər halda Azərbaycan hökumətində Məleykə xanım özünün işgüzarlığınla və obyektivliyinlə seçilən bir şəxsdir. Mən elə ilk gün bildirmişdim ki, çox güman ki, bu yaradılan qurumun da rəhbəri Məleykə Abbaszadə olacaq.
Yəni müsbət addım kimi dəyərləndirirsiniz. Hər halda ondan yaxşısını orada görürəm. Xeyli vaxtdır, belə deyək, tələbə qəbulu üzrə Dövlət Komissiyasının verdiyi açıqlamalar Təhsil Nazirliyinə bir sıra problemlər yaradırdı onların arasında. Onlar təhsilin səviyyəsini açıb, yəni ortalığa qoyurdular və bu da Təhsil Nazirliyində narazılığa səbəb olurdu. Və gözləntilər də ondan ibarət idi ki, əgər bu formada açıq-aşkar şəkildə təhsilsizliyi bunlar deyillərsə, çox güman ki, o təşkilat ləğv olunacaq. Sizin dediyiniz həssaslıq məsələsi də həmin məsələdən doğurdu ki, insanlar dedilər ki, artıq bu təşkilatda vurdular. Belə, ilk əvvəl belə qəbul eləmişdilər. Amma indi gözləntilər hələ bitməyib. Əslində, deyirlər ki, çox güman ki, bir müddət əvvəl test üsulunun ləğvi ilə bağlı gündəmə gələn məsələlər artıq yavaş-yavaş bu təşkilatda öz həllini tapacaq və test üsulu ləğv olunacaq və yaxud da ki, həmin o təhsilsizlik məsələləri və yaxud artıq Təhsil Nazirliyini qınamaq məsələləri də bir qədər susdurulacaq. Nə fikirləşirsiniz? Mən belə fikirləşmirəm. İlk gündən də demişdim ki, əslində Tələbə Qəbulu Dövlət Komissiyasının adı dəyişdirilir və əslində onun funksiyaları artırılıb, səlahiyyətləri artırılıb və digər bir lazımsız qurum birləşdirilərək bir qurum yaradılıb. Bu baxımdan mən hesab edirəm ki, bu müsbət bir addımdır. Bəziləri bəlkə belə düşünür ki, bu nə isə çox böyük bir islahatdır. Burada elə bir islahat filan yoxdur. Sadəcə olaraq, eyni işlə məşğul olan iki qurumun fəaliyyəti bir quruma tapşırılıb və hesab edirəm ki, Tələbə Qəbulu Dövlət Komissiyasının neçə illər boyu topladığı təcrübə, onların iş bacarığı, intellekt səviyyəsi bu işləri layiqincə görməyə imkan yaradacaq. O ki, qaldı imtihanların necə keçirilməsi, onun birbaşa bu qurumlarla bağlılığı yoxdur. Bu birbaşa ölkənin başçısı və Milli Məclis tərəfindən həll olunur ki, məsələn, ali məktəblərə qəbul imtihanı hansı sistemdən keçirilsin? Burada açıq suallara mı, çoxdan seçməli suallara mı, yəni test suallarına mı üstünlük veriləcək? Bunlar ölkənin başçısı və Milli Məclis tərəfindən müəyyən olunan məsələlərdir. Birbaşa qurumla bağlılığı yoxdur. Sadəcə olaraq bizim insanların ağlında belə qalıb ki, Tələbə Qəbulu Dövlət Komissiyası varsa, deməli, test sistemi var. O yoxdursa, test sistemi də yoxdur. Çünki o gətirib. Bəli. Yəni, ilk olaraq siz gətirmişsiniz. Yəni, Tələbə Qəbulu Dövlət Komissiyasının sədri olaraq o vaxtki hakimiyyətlə birgə belə bir qərar vermişdiniz. Yəni, bu doğrudur ki, Tələbə Qəbulu Dövlət Komissiyası bu sistemə görə yaradılmışdır. Amma əgər bu sistem də davam eləyərsə, şərt deyil ki, onu mütləq bu qurum həyata keçirsin. Onu tutaq ki, ölkə rəhbərinin fərmanından yenidən universitetlərə tapşırıla bilər. Amma biz hesab edirik ki, ən uyğun variant, Azərbaycan üçün ən uyğun variant qəbul imtihanlarını, ümumiyyətlə biliklərin qiymətləndirilməsinin yalnız prezidentə tabi olan, yəni onun işinə kənar müdaxilələrə yol verməmək üçün yalnız prezidentə tabi olan qurum həyata keçirilməlidir. Mən hesab edirəm ki, qurumun adını başqa cür də qoymaq olardı. Məsələn, Dövlət İmtihan Mərkəzi yox, biliklərin qiymətləndirilməsi mərkəzi. Daha doğru bəlkə səslənərdi və təyinatı daha doğru ifadə eləmiş olardı. Amma bir halda ki, belə bir qurum yaradılıb, mən bunu alqışlayıram, amma heç də belə böyük bir silahat da hesab eləmirəm. Son vaxtlar diqqət mərkəzində olan bir məsələlər bu qurumların birləşdirilərək publik hüquqi şəxs formasına salınmasıdır. Nə deməkdir? Bunu bir, belə deyək, tamaşaçılarımıza da izah edərdiniz. Valla, o suala yəqin ki, o fərmanı hazırlayanlar və qol çəkənlər cavab verə bilər. Mən o suala cavab vermək üçün hazır deyiləm ki, nəyə görə publik hüquqi şəxs adlandırılıblar, o suala cavab verə bilmərəm. Həm də ona görə cavab verə bilmərəm, həm də ona görə böyük narahatçılıqlar var ki,
bu qurumların birləşdirilməsindən əvvəl və yaxud elə birləşdirilərkən mütləq cəmiyyətdə geniş izahat verilməli idi. Hansı zərurətdən doğub, qarşısına hansı vəzifələr qoyulub. İndi bu qurumun yəqin ki, əsasnaməsi olacaq, təsdiq olunacaq. Əsasnamə ortada olub, o ciddi araşdırıldıqdan sonra müəyyən suallara daha ətraflı və açıqlığından cavab vermək mümkün olacaq. Təqdir qəbulu üzrə Dövlət Komissiyası şəffaf fəaliyyət göstərən yeganə təşkilat idi deyə bilərik. Çünki onun keçirdiyi imtahanların nəticələri dərhal açıqlanırdı və heç kimdə narazı qalmırdı və o keçirdiyi bütün imtahanlardan sonra da geniş açıqlamalarla çıxış edirdi və təhsilin səviyyəsinin hansı yerdə olduğunu göstərirdi. Bayaq da toxunduq bu məsələyə. Bu da bir çoxlarında narahatlığa səbəb olurdu. Ola bilərmi ki, bundan sonra bu məsələlər də yığışdırılsın? Şəffaflıq məsələləri? Yox, o heç vaxt yığışdırıla bilməz. Tələbə qəbulu dövlət komissiyasının içində açıq və şəffaf olan tərəflər var və o mütləq olmalıdır. Bir də qapalı tərəflər var ki, o da mütləq olmalıdır. Məsələn, sualların hazırlanma mexanizmi, onların imtihanından əvvəl heç kəsə bəlli olmaması və yaxud imtihan nəticələrinin hamı üçün eyni vaxtda elan olunması. Məsələn, 92-ci ildə mənim yadımda idi, biz hələ nəticələri hamı üçün çap eləməmişdik. Çox yaxın adamlar, vəzifə sahibləri zəng edirdilər ki, bəs nəticələr bəllidir, bizim uşağın nəticəsi nədir? Mən o nəticəni demirdim ki, bir 7 saatda gözləyin, inşallah Azadlıq qəzetinin səhifələrində bu nəticələr çap olunacaq. Niyə? Bəzilərinə bəlkə elə görünür ki, bu lovğalıq da özünün işinin qiymətini artırmaqdır. Qətiyyən yox. Əgər, məsələn, mən kamranın qiymətini 7 saat əvvəl deyəcəmsə, başqaları hələ öz nəticələrini bilmirsə, o mütləq işin obyektivliyinə şübhə yaradacaq. Bəli. Əlavə söz-söhbətlər yaranmasına səbəb olacaq. Bax, bu mənada Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının işinin qapalı tərəfləri var ki, o qapallığa ciddi şəkildə riayət olunmalıdır və qərarlar, nəticələr bunlar şəffaf şəkildə ortaya qoyulmalıdır ki, heç kəs də etiraz və şübhə doğurmasın. Dövlət İmtihan Mərkəzi demək olar ki, yeni bir, iki qurumun birləşməsində yaranan bir qurumdur. Siz də bu, belə deyək, Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının sədri olmuşsunuz və ilk imtihan təşkilatının, belə deyək, sədri olmuşsunuz. Nə təklif edərdiniz, nələri daha çox diqqət arasınlar və nələri görmək istəyərdiniz orada? Bu barədə çox danışmışıq. Bu işin artıq müxtəlif aspektlər olacaq. Tələbə, ali məktəblərə tələbə qəbulundan tutaq ki, dövlət idarələrində çalışacaq məmurların seçilməsində kriteriyalar eyni ola bilməz. Mexanizm ola bilər eyni olsun, kriteriyalar eyni ola bilməz. Ümumiyyətlə, mən təklif edirəm ki, Tələbə Qəbulu üzrə Dövlət Komissiyası iki mərhələli bir sistemə keçsin. Birinci mərhələni orta məktəblərin buraxılış imtihanlarıyla birləşdirmək mümkündür. Bu mərhələdə seçmə aparılsın. Orta məktəblərin buraxılış imtihanlarının nəticələrinə görə müəyyənləşdirilsin ki, bu adamların ali məktəblərdə oxumaq səviyyəsi var yoxsa yox. Müəyyən bir hədd müəyyənləşdirildikdən sonra ikinci mərhələ imtihan aparılmalıdır ki, bu mənim fikrimcə yerləşdirmə mərhələsi olmalıdır. Yəni, biz orta məktəbin, misal üçün, 120 min abituriyenti varsa, bunların içərisindən müəyyənləşdirdik ki, bunların 60 minin ali məktəbdə oxumaq səviyyəsi var, imkanı var. O 60 minin içərisindən isə sonra biz konkret ixtisaslar üzrə imtihanlar keçirdik. Yəni, buraxılış imtihanları orta məktəblərdə öyrədilən 8 əsas fənni əhatə eləyir. Növbəti mərhələrin imtihanları isə hər bir abituriyentin seçdiyi ixtisas üzrə konkret fənlər üzrə onların biliklərini yoxlayırıq. Bu bir. İkincisi, hesab edirəm ki, Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının bu yanlış olan təcrübəsindən əl çəkmək lazımdır.
Ümumiyyətlə, 280 baldan aşağı bal toplayan abituriyenti müsabiqəyə buraxmaq olmaz. Çünki bu tələbə 280-dən aşağı bal toplanmış tələbənin ali məktəbdə təhsil almaq imkanları çox zəifdir. O, gələcəkdə potensial rüşvət mənbəyidir. Ümumiyyətlə, oxuduğu qrupda abhavanı körlüyür, yəni təhsil almaq abhavasını körlüyür. O, nəyin bahasına olursa olsun, diplom əldə eləməyə çalışır, bilik qazanmaq əvəzinə. Bəzən bizim çox irəli gedən ekspertlərimiz fikir səsləndirirlər ki, dünyada belə bir təcrübə var, imtihanlar yoxdur, oxumaq. Əvvəla, burada bir az korrektiyə ehtiyac var. Ümumiyyətlə, elə bir yer yox ki, ümumiyyətlə imtihan olmasın. Bəzi ölkələr, bu ALES imtihanları deyirik, ya TOEFL, o nəticələri mütləq istəyirlər, o da imtihan. Ondan sonra qəbulda çox asan olur. Amma biz bir şeyi nəzərdən qaçırdır. Əvvəla, onlar nə qədər asan daxil olurlarsa, o qədər çətin qutarırlar ali məktəbləri. Çünki rüşvət sistemi yoxdur, tapşırıq sistemi yoxdur, üz görmək yoxdur. Oxumağa məcburdurlar. Bəli, oxumağa məcburdurlar. Bu bir. İkincisi deyirlər ki, orta məktəbi belə buraxılışdan keçənlərin hamısını ümumiyyətlə qəbul eləyək. Sonra semestr imtihanlarında ələnər. Bu fikri söyləyən adamlar, deyəsən, bir az iqtisadi biliklərini artırmaq məcburiyyətindədirlər. Məsələn, bizim bugün Azərbaycandakı ali məktəblər olsa-olsa 30 minə qədər tələbəni yerləşdirmək imkanındadır. İndi birdən 50 min gəldi ki, mən oxumaq istəyirəm, hara yerləşdirəcəklər onu. Yəni, başqa bir ölkədən ideyanı eşidirlər, ya oxuyub öyrənirlər, amma onun Azərbaycanda necə tətbiq olunacağı barədə düşünmürlər. Və belə bu cür fantastik bəzən təkliflər də ortaya çıxır. Əslində, Avropa ölkələrində dediyiniz kimi imtihansız universitetə qəbul edən bəzi ölkələr var. Sadəcə o ölkələrin təhsil təməli o qədər güclü qurulub ki, yəni onlar bilirlər ki, orta məktəbi bitirən, liseyi bitirən hansısa bir şagird artıq o səviyyədə ki, onlar rahat şəkildə universiteti qəbul ola bilərlər, imtihansız şəkildə. Və sizin dediyiniz meyarlar da orada əsasdır ki, orada universiteti oxumayanlar universitetdə qala bilmirlər, yarımçıq tərk etməli olurlar. Bir məsələ də var. Biz daha çox tələbə qəbulu üzrə Dövlət Komissiyasının fəaliyyət barəsində danışırıq, Vurğun bəy. Amma Dövlət Qulluğu məsələləri komissiyası bir qədər kənarda qalır. Bu, həm də ondan irəli gəlir ki, biz onların işi barəsində o qədər məlumatlı deyildik. Deməli, həmin təşkilat o qədər də şəffaf deyildi. Və eyni zamanda da həmin təşkilatın fəaliyyəti ilə bağlı xeyli xoşa gəlməz söhbətlər də yayılmışdı. İndi bu təmiz və şəffaf təşkilatla bir qədər adı çirkli oyunlarda səsləndirilən bir təşkilatın birləşdirilməsi, bu bir tərəfdən yaxşı ola bilər, digər tərəfdən də pis ola bilər. Əvvəl sözü qüvvət olaraq deyim ki, Dövlət Qulluğu mərkəzimə adlanırdı. Dövlət Qulluğu Məsələləri Komissiyası. Komissiyası. O komissiyanın fəaliyyəti haqqında geniş məlumat olmadığı üçün, onların hesabatlarında şəffaflıq olmadığı üçün işi haqqında geniş danışmaq və qiymətləndirmək çox çətindir. Digər tərəfdən amma biz Azərbaycan cəmiyyətində yaşayırıq və məzunlarla üzbəz gəlirik, söhbətləşirik. Məndə olan bu söhbətlərdən belə bir qənaət hasil olub ki, dövlət qulluğuna girmək istəyən məzunlar ki var, onların imtihan nəticələri nə qədər yüksək olmuş olsa da, sonra işə qəbul eləyərkən müsahibələrdə, onlara heç ümumiyyətlə bildirmirlər ki, niyə işə qəbul olunmur. Halbuki bilik səviyyəsi yüksəkdir. Hesab edirəm ki, Tələbə Qəbulu Dövlət Komissiyasının o təcrübəsi indi Dövlət İmtihan Mərkəzində özünün əksini tapacaq. Yəni, dövlət qulluğuna qəbul məsələlərində də bir şəffaflıq görünəcək. Amma mən çox da belə nikbin bir nəticə çıxartmıram ki, bununla da dövlət qulluğuna qəbuldakı bütün problemlər aradan qaldırılacaq. Çünki Dövlət İmtihan Mərkəzinin
imtahanlarından sonra, yəni bilik səviyyəsinin müəyyənləşdirilməsindən sonra əmin deyiləm ki, həmən dövlət qulluğuna seçiləcək namizədlərin seçimində obyektivlik olsun. Hı-hı. Və bunun da birbaşa Dövlət İmtahan Mərkəzinin fəaliyyətinin dərəcədə də aidiyyəti yoxdur. Vurğun bəy, yaradanlardan biri siz olmuşsunuz və əsasnaməni də ilk yazanlardan biri siz olmuşsunuz. Belə deyək, qaydanı qoyanlardan birincilərdən olmuşsunuz. O vaxtı nəzərdə tutulmuşdumu ki, tələbə qəbulu üzrə Dövlət Komissiyası təhsilin qiymətləndirilməsi üçün digər təhsil ocaqlarında da, belə deyək, orta məktəblərdə də və yaxud orta məktəbə qəbulda da iştirak eləsin. Əsas funksiyanı yerinə yetirsin. Və yaxud da ki, sinifdən sinifə keçidlərdə. Deyim ki, bizim ideyalarımız, arzularımız çox idi. Hı-hı. Amma həmənki zamanın şərtləri gözümüzün qarşısında idi. Yəni, bizim texniki imkanlarımız, təcrübə, bütün bunlar olmadığı üçün biz bir şey, çox şeyləri elə arzu olaraq hələli beynimizdə saxlayırdıq. Və mən hesab edirəm ki, bu indi yaradılan bu Dövlət İmtahan Mərkəzinə ən müxtəlif məsələlərlə bağlı sifarişlər vermək olar. Hı-hı. Hətta istənilən bir müəssisə, istənilən bir nazirlik öz işçilərinin tutaq ki, bilik səviyyəsi haqqında məlumat əldə eləmək istəyirsə, bu quruma müraciət eləyə bilər. Bu qurum belə bir araşdırma apara bilər, monitoring apara bilər, attestasiya apara bilər. Yəni, bu baxımdan, mən hesab edirəm ki, bu mühüm və ciddi bir qurumdur. Və bunun birbaşa prezidentə tabi olmağı onu əlavə, işinə əlavə müdaxilələrdən qoruyur. Ona görə də ona etibar və inam da cəmiyyətdə çox olacaq. Ona görə getdikcə hesab edirəm ki, Dövlət İmtahan Mərkəzi əvvəlki təcrübəni də əsas götürərək fəaliyyətini daha da genişləndirəcək və ölkədə açığı deyim ki, əgər siyasi struktur islahatları getməsə, demokratik bir mühit yaranmasa, Dövlət İmtahan Mərkəzi yalnızca hakimiyyətin ona verdiyi sifarişləri yerinə yetirə biləcək. Çünki hələ bəlli deyil ki, hər hansı bir nazirlik öz qəbul elədiyi işçilərin bilik səviyyəsini yoxlatdırmaq istəsin. Onlar bəlkə də bunu istəməyəcəklər, çünki o cür işçilər onlara əl verir. Hı hı. Özləri qəbul eləyiblər. Ona görə də zaman-zaman hesab edirəm ki, bu məsələlər də yoluna düşəcək və Dövlət İmtahan Mərkəzi daha çox sifarişlər əsasında fəaliyyətini quracaq. Dediklərinizdən belə anladım ki, Dövlət İmtahan Mərkəzi əgər dövlət və imtahan mərkəzidirsə, dövlətin imtahan mərkəzidirsə, bütün aparılan imtahanlar onun əlindən gəlib keçməlidir. Hətta attestasiyalar, hətta dövlət qulluğu məsələlərinə bütün qəbullar, işə götürmə, onların bilik səviyyəsinin yoxlanılması, hətta məktəbdən məktəbə. Doğru mu anladım? Yox, mən malım əli şəkilsin işlətmirəm. Hə. Yəni, demək istəyirəm ki, sadəcə sizin Dövlət İmtahan Mərkəzi getdikcə cəmiyyət içərisində daha böyük inam və etibar qazanacaq. Bu inam və etibar olanda və ölkədə siyasi struktur islahatları gedəndə nazirlik məsələn özü maraqlı olacaq ki, obyektiv bir qurumun rəyini alsın öz işçiləri haqqında. Mən demirəm, olmalıdır. Mən deyirəm ki, əgər cəmiyyətdə bu islahatlar gedəcəksə, gələcəkdə belə olacaq. Təşəkkür bildirəm, Vurğun bəy. Gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün qonağımız təhsil məsələləri üzrə ekspert, eyni zamanda tələbə qəbulu üzrə Dövlət Komissiyasının keçmiş sədri Vurğun Eyyub idi. Bir daha təşəkkürümüzü bildiririk. Aktual verilişi burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Salamat qalın.